Türk-dilli dövlətlərin nazirləri arasında görüş keçirilir. Azərbaycan tərəfdən görüşdə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyev iştirak edir. Tədbiri işıqlandıran media nümayəndələri arasında əməkdaşımız Fidan Şakirqızı da var. Müzakirə olunan mövzular barədə məlumatı ondan alacağıq. Hər vaxtınız xeyir olsun Fidan. Buyurun, eşidirik sizi. Salam Aydan, hər vaxtınız xeyir. Bəli, birazdan bu zalda Türk Dilli Dövlətlər Təşkilatının informasiya və kommunikasiya texnologiyaları üzrə məsul nazirlərinin iclası başlayacaq. Qeyd edim ki, söz gedən iclas Teknofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalı çərçivəsində keçirilir. Müzakirə məsələləri arasında isə Təşkilata üzv ölkələrin müvafiq sahə üzrə əməkdaşlığının genişləndirilməsi məsələsi durur. Xüsusilə qeyd etmək istəyirəm ki, 44 günü vətən müharibəsindən sonra Azərbaycanın qazandığı parlaq qələbədən sonra Türk Dilli Dövlətlər Təşkilatında gündəmində yeni bir məsələ daxil oldu, o da Qarabağın bərpası məsələsidir. Sözü gedən məsələ çərçivəsində Qarabağda işğaldan azad edilmiş ərazilərdə ağıllı kənd, ağıllı şəhər layihələrinin həyata keçirilməsi müzakirə olunacaq. Birazdan iclas başlayacaq, lakin hələlik hazırlıq prosesi davam edir. Bizə hələlik bu qədər aydan qeyd edim ki, növbəti buraxılışlarımızda iclasla bağlı maraqlı və fərqli reportajımız olacaq. Bizi izləməkdə qalın. Bizdən bu qədər, söz sizdədir. Çox sağ olun Fidan. Məlumata görə təşəkkür edirik.